ABŞ-da həbsdə olan İranlı qızıl ticarətçisi Riza Zərrab deyir ki, İranın ABŞ sanksiyalarından yayınması üçün keçmiş Türkiyə rəsmisinə rüşvət verib. O bunu noyabrın 29-da ABŞ-ın Manhattan məhkəməsində deyib. Riza Zərrabın sözlərinə görə 2012-ci ildə İranla bağlı sövdələşmədən qazancının yarısını Türkiyənin o vaxtki iqtisadiyyat naziri Zafer Çağlayana verib. Onun iddiasına görə Çağlayana ümumilikdə 50 milyon dollar rüşvət verib. Keçmiş nazir isə bunun müqabilində Zərrabın dövlət bankı olan Halkbankla işləməsinə şərait yaradıb. Reuters yazır ki, Riza Zərrab məhkəmə ilə əməkdaşlıq edir və artıq Türkiyəli keçmiş bank direktoru Mehmet Hakan Atilla'nın məhkəməsində əsas şahid qismində ifadə verməyə başlayıb. ABŞ-da bu iş üzrə Çağlayan da daxil 9 nəfərə qarşı ittiham irəli sürülüb. Hazırda bunlardan yalnız Zərrab və Mehmet Atilla ABŞ-da həbsdədirlər. Halkbankın icraçı direktorlarından biri olan Atilla'nın həbsi Ankara ilə Vaşinqton arasındakı münasibətləri daha da gərginləşdirib. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan da bir neçə dəfə çıxışlarında bu məhkəmənin siyasi motivli olduğunu deyib. Hukuki bir mantıq içərisində yorumlamaq zaten mümkün deyil. Burada bizim eski ekonomi bakanımıza yönelik atılan bu adımı açık söylüyorum. Ben Türkiye Cumhuriyeti Devleti'ne yönelik bir adım olarak değerlendiriyorum. Atılan bu adımlar tamamen siyasidir. Amerika bir defa bu konuyu, tabii bu girişimizde orada da inşallah görüşme fırsatı buluruz, gözden geçirmesi lazım. Bu işlerin arkasından çok pis kokular geliyor. Prokurorlar deyirlər ki, müttəhimlər çirkli pulların yuyulması üçün mürəkkəb sxem qurublarmış. Həmin sxemlə İrana qızıl ötürülür, əvəzində isə güya ərzaq ticarəti barədə saxta sənədlərlə Tehranın beynəlxalq pazarlara çıxışına imkan yaradılırmış. Zərrab deyib ki, o İranla bağlı maliyyə tranşlarını Türkiyənin aktiv bankı vasitəsilə edirmiş. Bu bank əvvəlcə ona hesab açmaq istəməyib, amma Türkiyənin o vaxtki Avropa Birliyi naziri Egemen Bağış'ın müdaxiləsindən sonra hesab açılıb. Qeyd edək ki, Riza Zərrab əslən azərbaycanlı və tanınmış türkəli müğənni Ebru Gündəş'in keçmiş həyat yoldaşıdır.